Salam əziz və dəyərli müəllimlər, xoş gördük hər birinizi. Bugün biz sizlərlə 25 may tarixində keçirilən filologiya imtihanı, yəni Azərbaycan dil ədəbiyyat müəllimləri üçün olan Təhsil Nazirliyinin keçirdiyi sertifikasiya sınav imtihanının kurikulum suallarına baxacaq. Dünən ibtidaini mən izah elədim, amma deməli, kurikulum qalmışdı, yəni ibtidainin kurikulumunu izah elədim, üzr istəyirəm, filologiyanın kurikulumu qalmışdı və söz verdiyimiz kimi bugün artıq ona baxacaq. Kanalımıza abunə olmağı unutmayın, dəyərli həmkarlar, kanalımıza abunə deyilsinizsə kanalımıza abunə olun və videomuzu bəyənməyi də unutmayın. Deməli, bir ay vaxtınız qalıb, əziz müəllimlər, bir ay ərzində hər gün həftədə 7 dəfə dərslərimiz olur. Həmin dərslərə qoşulmaq üçün 051 580 94 28 050 334 12 64 nömrəsinə WhatsApp-da yaza bilərsiniz. Yəni bir ayınız qalıb, işinizi şansa buraxmayın. 51 balı keçək ki, biz də həmin o belə deyək də maaş artımından yararlanaq. Keçək, deməli, birinci suala baxırıq. 51-ci sual kurikulum 51-dən başlayır. Deyir ki, səhvlər üzərində iş apararkən şagird müəllimin müəllimdən səhvlərin izahını soruşduqda müəllim şagirdə yönəldici suallar verir və səhvini özünü müəyyənləşdirməyə şərait yaradır. Müəllim bu fəaliyyətinin məqsədi barədə deyilən fikirlərdən hansı doğrudur? Aha, şagird, baxın, bunu belə izah edək də sizə. Şagird testlərdə səhvlər eləyir və səhvlərin izahını müəllimdən soruşur. Müəllim də gözəl, operativ davranır, nə edir? Hazır səhvlərin izahını vermir. Yönəldici suallar verir ki, şagird özü düşünsün, öz səhvlərinin cavabını özü tapsın. Müəllim hansı işi görür? Gəlin baxaq. A. Müəllim şagirdin sağlam mənəvi psixoloji mühitdə öyrənməsini təmin etməyə çalışır. Bunun əlaqəsi yoxdur bu cümlənin. B. Müəllim yönəldici sual verməkdə şagirdə özünü qiymətləndirmə bacarığı formalaşdırır. Bu da deyil, C variantına baxın, şagird öz səhvlərini düzəltməyə şərait yaratmaqla düzgün nəticə çıxarmasına və daha çox öyrənməsinə şərait yaradır. Bəli, şagird öz səhvlərini düzəltməyə çalışanda bu zaman daha çox öyrənəcək ki, nəinki müəllim hazır sualların izahını verəndə. Ona görə müəllim yönəldici suallar verməsi şagirdin öz səhvini düzəltməyə və düzgün nəticə çıxarmasına daha çox şərait yaradır. Birinci sualda doğru cavab C variantı. Keçək ikinci suala. Hansı konstruktiv rəydir? Bəli, bizim konstruktiv rəy mövzumuz var. Dəfələrlə izah eləmişik. Gəlin baxaq. Əhsən, cavablarını akademik cəhətdən yaxşı əsaslandırırsan, lakin həyatdan nümunə gətirməkdə çətinlik çəkirsən, çalış ki, oxuduğun informasiyanı həyatla əlaqələndirərsən, onda daha yaxşı nəticələr əldə edə bilərsən. Deməli, bu o bizdən üzr istəyirəm, soruşur ki, hansı konstruktiv rəy deyil. Hə, rəy deyil istəyir bizdən. A variantı konstruktiv rəydir. Niyyət dedik, rəy necə olmalıdır? Emosiyalarla olmamalıdır. Misal üçün, afərin, ağıl dəryazısan, zəka küpüsən və s. verilaxı. Rəy xüsusi verilməlidir, ümumi verilməməlidir, rəy gələcəyə yönəlməlidir. A variantı düzgün rəydir. Niyə? Çünki əhsən, şagirdin gördüyü işi qiymətləndirilib, zəif tərəflər də deyilib və bu zəif tərəflərini necə aradan qaldırmaq olar, gələcəyə yönəldirib deyib, çalış oxuduğun informasiyanı həyatla əlaqələndir, onda daha yaxşı nəticə əldə edəcəksən. B variantına baxırıq. Afərin, suala ən doğru cavabı sən verdin. Verdiyin cavabı ətraflı və anlaşıqlı idi. Sinif yoldaşı üçün də sinif yoldaşların üçün də bu faydalı oldu. Gələcəkdə məsələlərə bu şəkildə yanaş. İndi gəlin digərlərinə baxırıq. Deməli, bu daha sonra komanda işində əməkdaşlığın yaxşıdır. Yoldaşlarını sona qədər dinləyirsən, lazım gələndə kömək edirsən, biraz səs tonunu idarə etməyə öyrənməyə ehtiyacın var. Bəzən çox ucadan danışırsan, buna diqqət et. Aha, bu
bu da konstruktiv rəydir. Deməli, komanda işində əməkdaşlığın yaxşıdır. Yoldaşlarının sona qədər dinləyirsən, lazım gələndə kömək edirsən, biraz səs tonu idarə etməyə öyrənməyə ehtiyacın var. Bəzən çox ucadan danışırsan, buna diqqət elə. Deməli, A konstruktiv rəydir, C də konstruktiv rəydir. D. Səfəvilər dövləti haqqında verilən məlumatları verdin, lakin ardıcıllığı bəzən pozurdun. Nitqini təşkil edərkən xronologiya və səbəb nəticə əlaqələrinə diqqət yetir. Burada da şagirdin müsbət tərəfləri deyilir, mənfi tərəfləri deyilir və o mənfi tərəfləri necə aradan qaldırmaq olar, gələcəyə yönəldilir. Burada da hər şey gözəldir. Afərin, hərfləri düzgün yazırsan, biraz mali xətləri çəkməkdə çətinlik çəkirsən, bunun üzərində işlə, çoxlu, məşq elə. Bu da konstruktiv rəydir. Deməli, burada bir dedin, konstruktiv rəy olmayan B variantıdır. Niyə? Ümumiyyətcə, konstruktiv rəy nədir? Bax, bir də deyirəm, bax. Şəhla, bugünkü dərsə cavabından görürəm. Bax, bir dənə mən konstruktiv rəy verirəm. Diqqətli olun, diqqətli qulaq asın. Deyirəm, Şəhla, bugünkü dərsə cavabından görürəm ki, bugünkü dərsə çox çalışmışsan. Bunu yüksək qiymətləndirirəm. Məsələ həllərində çətinlik çəkirdin. Daha çox məsələ həll eləsən, bunun öhdəsindən gələrsən. Mən Şəhlanın fəaliyyətini qiymətləndirdim. Deyirəm, Şəhla, bugünkü dərsə cavabından görürəm ki, bugünkü dərsə çox çalışmışsan. Bunu yüksək qiymətləndirirəm. Məsələ həllində çətinlik çəkirsən, yəni mənfi tərəfində dedim və bunu necə aradan qaldırmaq olar? Daha çox məsələ həll elə, bu düzələcək. İndi baxın, mən burada variantlarda bizə istəyir ki, hansı biri konstruktiv rəy deyil. Burada cavab B variantıdır. Niyə? Deyir, suala ən doğru cavabı sən verdin. Verdiyin cavab çox ətraflı və anlaşıqlı idi. Bax, bu ən doğru cavabı sən verdin. Sinif yoldaşların üçün də faydalı oldu. Bu, biraz emosiyalara yönəlikdir. Sinif yoldaşların üçün də faydalı oldu. Yəni, bu deməkdir ki, şagird, sən sinifdə ən nömrə birsən. Bu, səhvdir. Bir də şagirdin daha çox fəaliyyətini qiymətləndirmək lazımdır. Demək lazımdır ki, sən sual cavabda yaxşı iştirak elədin. Hiss olunurdu ki, bu dərsə çox çalışmışsan. Belə deyib dəyərləndirmək lazımdır. Yoxsa sən suala ən yaxşı cavab verdin. Bu sinif yoldaşların üçün də yaxşı oldunuz. Bu sinif yoldaşlarına da nümunə oldu. Bu uşaqda nə yaradar? Şagirddə belə deyək də ulduz xəstəliyinə gətirib çıxardar. Şagird özünü mükəmməlçiliyə can atar. Hansı konstruktiv rəy deyil? B variantı konstruktiv rəy deyil. Müəllim şagirddən dinləyib anlama, nəticə çıxarma, sual tərtib eləmə, sual vermə, bax, sual tərtib eləmə, fikrin əsaslandırma, nəticə çıxarma, ümumiləşdirmə, hamısı debat işi üsulundadır, dəyərli yoldaşlar. Bax, deməli, debat işi üsulu nə hansı işi üsuludur? İki qrup olur, bir hansısa bir məsələni müzakirə edirlər. Bir qrup bir fikrin lehinə, digəri əleyhinə çıxış edir, debata başlayırlar. Və burada da deyir ki, şagirdlərdə sual tərtib eləmə, fikrin əsaslandırma, yəni fikirlərini hansısa bir məsələdə əsaslandırırlar, mühakimə edirlər, müdafiə edirlər. Bax, ona görə də harada sual tərtib eləmə, sual vermə, fikrin əsaslandırma, sonra var burada natiqlik məharəti, natiqlik məharəti, natiqlik məharəti, daha sonra var burada, deməli, argumentlərlə iş, bax, argumentlərlə iş, sonra əsas anlayışla iş. Bunların hansını görsəz, bunlar debatdır. Sual tərtib eləmə, sual vermə, fikrin əsaslandırma, natiqlik məharəti, əsaslandırma bacarığı, əsas anlayışlarla iş, argumentlərlə iş, bunlar debat işi suludur. 54-cü suala baxın, gəlin baxaq. Deyir ki, müəllimin gündəlik planlaşdırmada hansı fikir yanlışdır, yəni yanlış fikri müəyyənləşdirin. A variantı, müəllim gündəlik planlaşmada differensial yanaşmanı təmin edən tapşırıqları əvvəlcədən müəyyənləşdirməlidir. Bəli, A variantı doğrudur, yanlış fikir istəyir. Ümumiyyətlə, differensiallıq nədir? Hər kəsə fərdi, fərqli yanaşma. Düzdür, bəli. Müəllim deyir, gündəlik planlaşmada differensial tapşırıqları əvvəlcədən müəyyənləşdirməlidir. Yəni, o zəif üçün zəif, güclü üçün güclü, çətin tapşırıqlar yoxdur. Müəllim gündəlik planlaşmada bu differensiallığı, hər kəsə fərdi-fərqli yanaşmaq üçün olan tapşırıqları, testləri əvvəlcədən müəyyənləşdirməlidir. Bu doğrudur. Müəllim təlim nəticəsinə uyğun olaraq sinif fəaliyyətlərini bütün sinif, kiçik qruplar və ya fərdi iş formasından olacağına əvvəlcədən deməli, qərar verməlidir. Bəli, müəllim iş gündəlik plan tutur var. Biz dedik ki, illik və gündəlik planlaşdırma var da. Gündəlik planlaşdırmada müəllim hansı iş üsulundan istifadə edəcək, hansı iş forması, misal üçün bütün sinif, kiçik qrup, fərdi iş forması,
Bunları əvvəlcədən gündəlik planlaşmasında qeyd eləməlidir. Bu da düzgün fikirdir. Bəli, müəllim bunları əvvəlcədən gündəlik planlaşdırmasında qeyd eləyir. Sonra davamına baxırıq. Müəllim sonra dərsin planlaşmasında öyrənmə fəaliyyətləri dərsin son məqsədi deyil, ona çatmaq üçün yerinə yetirilən tapşırıqlar görülən işlərdir. Bu da düzdür. Bu öyrənmə fəaliyyəti var. Öyrənmə fəaliyyəti nədir? Bax, biz dedik ki, planlaşdırmada geriyə planlamanın izahı var ya məndə. Təlim nəticəsi, ikinci qiymətləndirmə, üçüncü fəaliyyət. Fəaliyyət. Öyrənmə fəaliyyəti nədir? Dərsin məqsədinə çatmaq üçün olan fəaliyyətdir. Yəni, dərsdə hansı iş üsulundan istifadə edəcəm, hansı iş formasından istifadə edəcəm. Bunlar nə üçündür? Dərsin məqsədinə çatmaq üçün olanlardır. Bəli, bu da doğrudur. D variantı. Dərsin planlaşmasında öyrənmə fəaliyyətini təlim nəticələrinə və qiymətləndirmə meyarına xidmət etməlidir. Bəli, baba, D variantı da düzdür. Öyrənmə fəaliyyəti nəyə xidmət edir? Qiymətləndirməyə və təlim nəticəsinə xidmət edir. Düzdür. Bir dərs üçün meyarlaşdırılan təlim nəticəsinin çox ümumi olması bir çox fəaliyyəti özündə əks etdirməsi daha məqsədə uyğundur. Y variantı yanlışdır. Niyə? Xatırlayırsınız, alt standartdan gündəlik təlim nəticəsini çıxardan zaman biz gündəlik təlim nəticəsi dedik necə olmalıdır? Ümumi deyil, spesifik olmalıdır. Aydındır, xüsusi olmalıdır. Burada da deyir ki, təlim nəticəsi çox ümumi olmalı yaxşıdır, özündə bir neçə fəaliyyəti əks etdirir. Bu yanlış fikirdir. Deməli, təlim nəticəsi necə olmalıdır? Ümumi deyil, spesifik olmalıdır. Aydındır, dəyərli yoldaşlar. Sonra 55-ci suala baxırıq, davam edək. Azərbaycan dili dərsində müəllim zərərli vərdişlərin insan orqanizminə təsiri mətnin üzərində iş gedir. Azərbaycan dili dərsində deməli zərərli vərdişlərin insan orqanizminə təsiri mətnin üzərində iş gedir. Tamam. Bu nə cürdür? Deyir ki, şagirdlərə təqdim etmə bacarığını formalaşdırmaq üçün şagirdləri qruplara bölür və növbəti dərs üçün onlara zərərli vərdişlərindən uzaqlaşma yollarını əks elətdirən elektron vasitə hazırlamağı tapşırır. Bu, o zaman müəllim hansı inteqrasiyanı yerinə yetirmişdir? Aha, baxın, bax, yoldaşlar, bu sual eynisi testdə də var. Time Test Bankada da var. Burada fənlər arası və fənin üstüdür. Elektron təqdimat dedikdə nəyi nəzərdə tutur? Layihə verir də müəllim tapşırır şagirdlərə. Düzdür. Layihə də gördünüzsə, layihədə 2 dənə inteqrasiya var. Fənlər arası, yəni bir neçə fənnin arası, yəni bir neçə fənlərlə əlaqə var. Azərbaycan dili isə avtomatik burada zərərli vərdişlərin insan orqanizminə təsiri və s. və daxil biologiya fənni falan var da əlaqə. Düzdür. Fənlər arası və bir də fənn üstü var. Bu ləzdə burada uşaqlar bunu həyatla əlaqələndirəcəklər. Düzdür, fənni həyatla əlaqələndirəcəklər. Ümumiyyətlə, harada layihə gördünüzsə, layihə işi gördünüzsə, bax, test bankda da buna bənzər bir sual var. Orada fənlər arası inteqrasiya da var. Layihə işi hazırlayırsansa, avtomatik orada bir neçə fənni əlaqələndirirsən və plus da fənni həyatla əlaqələndirirsən. Doğru cavab C variantı. 56-cı suala baxırıq. Bu ibtidailərə də düşmüşdü bu sual. İki şagird arasında konflikt yaranmışdı. Şagirdlərin birinin valideyni tələb edirdi ki, şagirdi sinifdən çıxarılsın. Bu situasiyada müəllimin hansı atdığı addım doğrudur? Baxın, iki şagird arasında deməli nə yaranıb? Konflikt dava var. Valideynin biri də bunu gəlib deyir ki, bu mənim övladımla dava edən uşağı sinifdən çıxardım tez. Mən qoymuram onu mənim övladımla sinifdə oxusun. Müəllim neynəsin? Bax, A variantında deyir, müəllim ümumi valideyn iclası keçirsin. Bu barədə yəni hər kəsi məlumatlandırsın. Bu səhv addım olardı. Yəni bunu öz aralarında həll etməsi daha uyğun olar. B variantında deyir, özü problem həllinə çalışmadan valideyni direktorun yanına aparmağı məsləhətdir. Bu da səhvdir. Özü həll etməlidir müəllimin. C. Şagirdləri bütün sinif şagirdləri ilə problemini bütün sinifin şagirdləri ilə müzakirə etmək. Bu da səhv addım olardı ki, sən bu problemi da bütün sinifə yay, bu da olmaz. B
Baxın, müəllimin, müəllim o şagirdin sinifdən çıxarılmasını tələb edən valideyn var. Onunla fərdi şəkildə söhbət edib, danışıb, empatiya hissi qurmağa çalışmalıdır. Empatiya nədir? Özünü kiminsə yerinə qoymağı bacarmaq. Bəli, həmin müəllim, həmin valideyni anladığını göstərib, biraz onunla xoş ünsiyyət qurub onu başa salmağa çalışsa, o valideynin o fikrindən döndərib, hər şeyi əvvəlki qaydasına qaytarmaq olar. Doğru cavab 56-cı sual. Da D variantı. Müəllim şagirdlərə vaxtlarını səmərəli idarə etməyi öyrətmək üçün hər gün gündəlik rejimlərini hazırlamağa, daha sonra rejimə riayət edib etmədiklərini müzakirə etməyə sövq edir. Aha. Tapşırıqlardan hansı fikir yanlışdır? Bax, müəllim şagirdlərə nə edir? İstəyir ki, müəllim şagirdlərə deyir ki, yəni hər biriniz özünüzə gündəlik rejim təyin edin. Bu rejimlə yatın, durun, bu rejimlə oxuyun, istirahət edin. Yəni, bu daha yaxşıdır. Bu hansı səhvdir? Deməli, A variantında deyir ki, tapşırığı əsasən metakognitiv bilik formalaşdırır. Bu düzgün fikirdir. Bəli, müəllim şagirdlərə və bu özü haqqında bilikdir. Şagird öz-özünə, belə deyək də, rejim təyin edirsə, bu metakognitiv bilikdir. Tapşırıq şagirdin tənqidi düşüncəsini inkişaf etdirir. Bu da düzdür. Özünü tənqidi, özünü idarə etmə var burada. Bunun tənqidi düşüncəsini inkişaf etdirirlər şagirdin. Vaxtın səmərəli idarə edilməsi bacarığı xidmət edir, formalaşdırmağı xidmət edir. Bu da dübbələmdir. Şagird vaxtını düzgün idarə edir. Sonra özünü qiymətləndirmə bacarığı. Bəli, özü üçün rejim təyin edirsə, şagird öz-özünü düzgün qiymətləndirə bilir. Y variantına baxın, tapşırığa əsasən şagirddə yaradıcı təfəkkür inkişaf etdirilir. Yoldaşlar, siz mənə deyin görüm, yaradıcı təfəkkür harda inkişaf elədi burada? Mən görmədim. Siz gördünüz? Yox, yəqin ki, siz də görmədiniz. Bu özünü idarə etmə, tənqidi təfəkkürdür. Yaradıcı təfəkkür yoxdur. Şagird burada yeni bir şey kəşf eləmir ki, nəsə yaradıcı təfəkkür yəni inkişaf eləsin. Doğru cavab Y variantı. Hansı deməli variantdakı fikirlər effektiv müəllim-şagird münasibətlərinin yaranmasına mane ola bilər? Bəli, müəllimlə şagird arasında effektiv, düzgün müəllim-şagird münasibətləri olmalıdır. Gəlin baxaq. A variantı. Şagird uğursuzluqlarını qeyd edərək onların həll yolunu göstərmək. Bu, effektiv müəllim-şagird münasibətinə mane ola bilməz. Yəni, onların uğursuzluqlarını qeyd edəndə bunun həll yollarında demək olar. Digərlərini həvəsləndirmək üçün nəticələri yüksək olan şagirdi hər zaman sinifə nümunə göstərmək. Bax, bu səhvdir. Bax, bir şagirdi sinifə nümunə göstərirsənsə, bax, görürsünüz, əli necə oxuyur, bax, əli ağıl dəryasıdır, əli belədir. Bir şagirdi sinifdə digərlərinə nümunə göstərmək bu olduqca müəllim üçün kobud səhvdir. Aydındır, dəyərli yoldaşlar. Olmaz, bu kobud səhvdir. Şagirdlərlə ünsiyyət zamanı onların mənfi cəhətləri ilə yanaşı müsbət cəhətlərində söhbət aparmaq. Bəli, bu olar. Şagirdlərin mənfi tərəfləri ilə yanaşı onların müsbət tərəflərində demək olar. Şagirdlərin problem həlli ilə maraqlanmaq, onlara daha çox psixoloji dəstək göstərmək, bu da effektiv müəllim-şagird münasibətləri üçün əla addımdır. Bizə də nə pozan burada B variantıdır ki, hansı ki yüksək şagirdi digərlərinə nümunə göstərsə, həm yüksək nəticə göstərən şagirddə mükəmməlçiliyə can atır, onu da geri salırıq. Həm də digər şagirdlərdə bir-birinə qarşı aqressiya, ikrah hissi yaradırıq. Sonra yerdə də deyir ki, sinifdə yarana biləcək hər hansı bullyingin qarşısını almaq üçün qabaqlayıcı tədbirlər təşkil eləmək. Bu da düzgün addımdır. Doğru cavab 58-də B. 59-cu suala baxırıq. Hansı tapşırıq açıq tiplidir? Yəni, açıq tipli sual var, qapalı tipli sual var. Qapalı tipli sualın bir cavabı var, açıq tipli sualda hərənin bir neçə cavabı var. Misal üçün, poemanın əsas ideyasını müəyyənləşdirin. Sonra əsərdəki obrazların xüsusiyyətlərini müəyyənləşdirin. Əsərin baş qəhrəmanına münasibət bildirin. Bax, C variantı açıq tipli tapşırıqdır. Niyə? Deyir ki, əsərin baş qəhrəmanına münasibət bildirin. Açıq tipli sualda hərənin bir cavabı olmalıdır. Düzdür. Əsərin baş qəhrəmanına münasibət bildirəndə sizə sual deyirəm. Mən bir cür münasibət bildirəcəm. Mən öz fikrimi deyəcəm. Başqası öz fikrini, o birisi öz fikrini. Düzdür. Ona görə münasibət bildirmə varsa əzizlərim, harada münasibət bildirmə gördünüzsə, bilin ki, bu açıq tipli sualdır.
Bak burada nə deyir? Əsərin baş qəhrəmanına münasibət bildirir. Açıq tipli sualda belə bir məntiq var ki, hərənin bir cavabı olmalıdır. Düzdür, düzdür. Bak, əsas ideyası bir dənədir. Hərə bir hamı əsas ideyanı tapa bilər. O xüsusiyyətləri hamı tapa bilər. İfadə vasitələrini, bak deyəyə baxın, cümlənin sintaktik təhlil edin və cümlənin ifadə vasitələrini söyləyin. Bu da ifadə vasitələri nədirsə, bunu hamı eyni ifadə vasitəsi tapacaq da. Ədibin yaradıcılığının əsas xüsusiyyətlərini söyləyin. Bunlar da, yəni əsas xüsusiyyətləri artıq var da, amma əsərin baş qəhrəmanına münasibət bildirin. Bu açıq tipli sualdır. Çünki niyə? Burada hərənin bir cavabı var. Hərə bir cür cavab verirsə bu açıq tipli sualdır. Sonra Cəlil Məmmədquluzadənin Poçtqurdusu əsərində o Novruzəli obrazını təsvir etməklə müəllif nəyi demək istəyir? Baxın, bax mənim test izah, mənim taksonomiya izahımda mən bunu demişəm. Müəllifin mövqeyi. Harda müəllifin mövqeyi gördüsə bu təhlil eləməkdir. Deyir, Cəlil Məmmədquluzadə burada nə demək istəyib? Xatırlayırsınız, mən də izahımda eynən bunun başqa cürəsini demişdim. Mən demişdim ki, Cəlil Məmmədquluzadə Ölülər əsərində bizlərə nə demək istəyib? Cəlil Məmmədquluzadə Ölülər əsərində bizlərə nə demək istəyibdir? Dövrün dövrü üçün hansı mesajı göndərib? Bu təhlil eləmə mərhələsi sayılır? Bəli. Bax, görürsünüz necə oxşardı mənim izahımdan. Bax, gedin mənim YouTube-da idrak taksonomiyasına baxın. Orada mən bu sözü deyirəm. Deyirəm ki, taksonomiyanın izahında deyirəm ki, Cəlil Məmmədquluzadə Ölülər əsərində bizlərə nə demək istəyib? Təhlil eləmək. Müəllifin mövqeyi varsa təhlil eləmək. 60-da da doğru cavab A variantı.